Koronavirusun iki əsas simptomu, davamlı quru öskürək və ya qızdırmadır. Əgər asqırırsınızsa, burnunuz axırsa və ya baş ağrınız varsa, siz güman ki, xəstələnmişsiniz. Amma bu, koronavirusa yoluxduğunuz anlamına gəlmir. Koronavirusda qızdırma necə olur? Davamlı quru öskürək nə deməkdir? Bu, selik və ya bəlxəm bir sözlə yumuşaq və yapışqan maddə gəlməyən və qeyri-adi öskürəkdir. Bu mütəmadi öskürək boğazı təmizləyəndə və ya siqaretdən sonra yaranan öskürək kimi deyil. Yaxşı, bəs koronavirus qızdırması necə olur? Əslində bunu anlamaq asandır. Texniki olaraq bu, bədən temperaturunun 37,8 dərəcə Selsiyədən çox olmasıdır. Termometriniz yoxdursa, buna diqqət edin. Ümumi istiliyiniz, xüsusilə sinə və kürəyinizin hərarəti normadan daha isti olmalıdır. Simptomlar pisləşərsə və ya getmirsə, o zaman təcili tibbi yardıma müraciət edin. Səhiyyə rəsmiləri hamıya fiziki məsafə qoymağı məsləhət görür.